Salam, hörmətli izləyicilər. Sizinlə mən Starlab Tibb Mərkəzinin həkim-dermatoloqu Mustafayeva Bilqeyiz. Bugünkü mövzumuz akne haqqında olacaq. Mövzumuza keçməmişdən öncə kanalımıza abunə olmağı unutmayın. Akne prosesi son illər akne xəstəliyi çox aktual problemlərdəndir. Tez-tez rast gəldiyimiz problemlərdəndir. Həm oğlanlarda, həm qızlarda eyni şəkildə yeniyetməlik dövründə rast gəlinir, başlayır. Qız uşaqlarında daha tez 10-13 yaşlarda, oğlanlarda 12-14 yaşlarda başlamış olur. Və bu yeniyetmələrdə, bu gənclərdə daha çox dəri yağlı olur. Yağlı dəri ilə əlaqədar olaraq akne problemi başlayır. Bu yaşlarda androgen hormonların aktivliyi artdığı üçün, bu insanların da dərilərinin pivəsi androgen hormonlara həssas olduğu üçün dəridə səpkilər, sızanaqlar baş qaldırır. Və bu sızanaqlar daha çox pivəzlərinin mənfəzi, ora açılan tük follikulu birlikdə olan kompleksin iltihabi prosesidir. Belə ki, dərimizdə məsamələr var və pivəzlərin ifraz etdiyi pi ilə yağla bu məsamələr bağlanır. Propionbakterium akne deyə bir mikrob bu mənfəzin içində qalır və iltihabi prosesi törətmiş olur. Akne xəstəliyi özü yüngül, orta və ağır formalarda gedə bilir. Yüngül akneləri ev şəraitində müəyyən gellərin, kremlərin köməyi ilə həmən dönəmi keçirib aradan qaldırmaq olur. Orta və ağır dərəcəli aknelər mütləq müalicə tələb edir. Zamanında müalicəyə müraciət edib, axıra kimi müalicə etmək lazımdır. Çünki müalicə olunmamış hər bir akne özündən sonra ləkə, atrofik çapıqlar qoya bilir. Sonra bu çapıqları da aradan qaldırmaq lazım olur. Bundan başqa, akne xəstəliyi pivəzlərinin iltihabi prosesi olduğu üçün burada qidalanma tərzinin də müəyyən önəmi olur. Belə ki, glisemik indeksi yüksək olan qidalar pivəzlərinin fəaliyyətini artırdığı üçün yağlanma artır və akne prosesi də şiddətlənmiş olur. Ona görə bu qidalardan da müəyyən qədər rasionda azaltmaq məsləhət görülür. Müalicəyə gəldikdə həm yerli, həm daxilə müalicələr aparılır. Xəstəliyə baxılır, şiddəti dəyərləndirilir, orta və ya ağır dərəcədə olduğu və ona uyğun müalicə tətbiq olunur. Bu dəfəlik bu qədər, gələn videolarımızı izləməyi unutmayın.